بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم فبه نستعين رب يسر ولا تؤسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي أمري وهل العقدة من لساني يفقه قولي الله سلامه وسلم siz, أزيز لي محترم بزيز ليان hər kəsə. Uca Rəbbimizdən diləy və istəyimiz budur ki, bu rəhmət, bərəkət, məğfirətlə dolu olan bir ayda etdiyimiz duaları, qıldığımız namazları, tutduğumuz orucuları, Qurani-Kərimdən oxuduğumuz ayə və surələri Uca Rəbbimiz bizdən ali dərəcədə qəbul eləsin. Əziz tamaşaçılarımız, bildiyiniz kimi artıq sizinlə Bu gün 9-cu gündür ki, İlahi Rəhmat proqramında Ramazan söhbətlərində mən Hüseynov Eldayaq siz əzizlərin xidmətindeyiz. Allahdan diləyək, Allah boynumuza minnət olaraq qoyduğu bu nemətin şükrünü layiqincə yerinə yetirən əndələrdən bizi qərar versin. İnanın, uca Rəbbimizin bizə bu böyük şərəfli və dəyərli, qiymətli və bərəkətli ömrü nəsib etdiyinə görə nə qədər şükür etsək, nə qədər çox sağoldsaq yenə də azdır. Əgər Allahın rəhməti bizim halımıza şamil olmasaydı, bu gün hal-hazırda nə mən əlboş, üzü qara günahkar bəndə bu sözləri, bu ifadələri demə, nə də ki, siz əzizlərim tərlələrim bu sözləri eşitmə imkanına iqtidarlə malik olardıq. O səbəbdən Allah ömürdən möhlət verib, bu rəhmət bərəkətlə dolu olan bir ayın feyzindən bizlər də istifadə edək. Və söhbətmə ilə peyğəmbərimizin mübarək Ramazan ayının gəlişi ilə bağlı söylədiyi xütbədən bir ifadə ilə başlayıram. İnsanlara üzünü tutaraq ey hənnas ey insanlar deyə xitab etdi. Və uddu amma la yahillu an-nazaru ilayhi absarukum və amma la yahillu al-istimau ilayhi asmaukum. Ey insanlar. Baxılması icazəli olunmayan, icazə verilməyən, halal olmayan şeylərə bağmayın və eşidilməsi icazəli olmayan, halal olmayan nələr isə dinləməyin, qulağa asmayın. Demək, bu peyğəmbərimizin kəlamından məlum olan budur ki, əziz tamaşaçılarımız, biz oruc olmaqla təkcə yemək və içməkdən deyil, hətta büs bütün bədən üzvlərimizlə belə oruc olmalıyıq. Yəni, əgər insan gözünə, dilinə, qulağına, qəlbinə, fikrinə, əlinə, ayağına belə sahib çıxmazsa, günün sonunda təkcə yalnız özünü yeməkdən və içməkdən qormuş olur. Amma ruhun saflaşmasında bizə tövsiyə olunan budur ki, insanın ruhu saf olarsa, O saflıq onun bütün bədən üzvlərinə, bütün orqanlarına sirayet edəcək. O səbəbdən biz oruc olarkən hətta gözümüz, qulağımız, ağzımız belə bu mənəvi abuhavanı yaşamalıdır. Təbii ki, istər orucluq ayı olsun, istər digər aylər naməhrəmə baxmaq, naməhrəmlə rey, tələzzüz və şehvani hisslərə vararaq yazışmaq, danışmaq təbii ki dinimizdə yasaqdır, icazəli deyil, haramdır və Ramazan-ül Mübarəkdə bu məsellərə daha da diqqət etməliyik. Öhtan demək yalan danışmaq, qibət eləmək bütün aylarda, ilin bütün günlərində təbii ki haramdır, dinimizə görə icazəli deyil. Ramazan-ül Mübarəkdə bir az da bu məsələlər daha da ruhun saflaşdığı və parçalaşdığı ay olduğuna görə bu məsələdə durub dayanıb diqqət etmək gərəkdir. Təbii ki Kəlamda peyğəmbərimiz sallavatullahın Allahın salam və salamı olsun ona və əhl-i beyinə buyurduğu kimi va'uddu amma la yahul la yahillu nəzru ilayhi qoxulması icazəli olmayan şeylərdən insan gözünü qorumalıdır. Vaquddə ammə la yahillu nəzru ilayhi əbsarukum gözlərinizi qormansız. Bəli. İnsan gözünə sahib çıxmalıdır və gözünü Allahın halal etdiklərinə nəzər edərək gözünü nurlandırmalı. Nə xoş olar, nə gözəl olar. Orucağza özü qibliyə dəstəmaz alaraq uca Rəbbimizin səmavi kitabı olan Qurani-Kərimi oxumaqla gözümüzü cilalayaq, onu nurlandıraq, onu saflaşdıraq. Və insan çalışmalıdır ki, özgənin namusuna göz tikməsin. Əgər insan bu məsələdə diqqətli olarsa, başqalarının namusu məsələsində diqqətli olarsa, başqalarının məhrəmlərinə baxmazsa onun da məhrəmlərinə baxılmaz və amanda qalardı. Və hədisin xalamın ikinci hissəsində peyğəmbərimiz sallavatullah buyurur ki və özünüzü qoruyun vahuddu amma la yahillu al-istima'u ilayhi asma'ukum. Nələri ki eşitməyə icazəli deyil və haram edilib, onlardan da qulaqlarınızı qoruyun. Bəzən insanlar şeytanın onların gözündə etdiyi əməli kiçildərək, küçümsək göstərdiyinən, günahı bəzən günah kimi sanmırlar və ya xod etdiyi günahlara bəraət qazanmağa çalışırlar. Məsələn, deyir ki bu etdiyim nədir axı başqaları başqır müqayisə etməyə başqaları ilə müqayisə etməyə başqaları daha çox daha artıq nələrsə edir. İnna iblis radiyə minkum bilmuhakarat. O məlqun iblis bizim açıq aşkar düşmənimiz olan iblis etdiyimiz əməlləri gözümüzdə kiçiltməklə juna ha bizdə təşviq hissi yaradır, oyadır. Və unutmayaq ki, bəzən insanlar görürsən, qeybəti o qədər rahatlıqla, yalanı o qədər rahatlıqla danışır və yalanı zarafat kimi təqdim eləyir. Zarafata söylədim deyə yalan istər ciddi olsun, istər zarafat fərq eləmaz. Dinimizdə yasaq olunmuş haram olan əməllərdən, hərəkətlərdən biridir. Və söhbəti etdikdə qeybət etdiyini özü də bilir. Özünü və tərəfi inandırmaq üçün deyir, mən qeybət eləmirəm, söhbət eləyirəm. Lazım gəlsə elə bu sözü onun üzünə deyərəm. Lazım gəlsə onun yanında deyərəm. Amma qarşılaşanda nəyin ki üzünə deyər və yaxud da o deyidi sözləri söyləyər. Kənardan baxırsan, bir-biri ilə elə qol boyn olurlar, deyirsən bəlkə çutdoğma, qardaş doğma qardaşı ilə belə görüşməzd. Rəfiqə rəfiqəsi ilə, təbii ki, qeybət baxmır qadına kişiyə, amma səmimi etiraf edək, üzr istəyirəm indi xanımlar, bunu ifadəmlə razılaşmasa da, barışmasa da, amma qadınların qeybət məsələsi mövzusu kişilərə nisbətdə daha çox və daha aşırdı. O səbəbdən bir-birinin sözünü rahatlıqla bir-birinə danışdıqları halda qarşılaşanda sanki bu şəxs onun haqqında öz rəfiqəsinin öz tanıdığının ardıcıl danışan sanki bir insan deyil. Bəzən o səhnəni görəndə sən özün özünə şübhələnirsən ki, görəsən dohvardan da mı o sözü bu deyib, o hərəkəti bu buna qarşı edib. O səbəbdən çalışağın eşidilməsi icazəli olmayan nələr isə eşitməyək. Ola bilər sən özünə digər belə bir haqq qazandırıb arqument gətirə bilərsən ki, mən danışmırdım. Danışırdılar, mən də qulaq asırdım. Oturmuşdum orada. Əssakitu xalqə illah. Hədislərdə keçir ki, əgər biri qeybət eləyir, biri də sus, sakit qalır, qulaq asırsa, elə danışanla qulağa asanın günahı eynidir. Bu da şərikdir. Onun danışdıqlarına. Sən ya həmin yerdə durub tərk etməlisən və ya qeybət etdiyinə görə ona etiraz etməlisən. Əgər nə olduğun yeri tərk edib nə də etiraz etmirsənsə sən elə onun danışdığında o Çu Qurani Kərim Hucura surəsində buyurur ki və men yaqteb hər kim qeybət etmiş olsa sanki ya kulahma axihı meytetan ölmüş qardaşının cəsədini yeyir bilirsizmi niyə ölmüşdir və qardaşdır Təbii ki, kim edər? Ayət-şərifədə buyurur: "Fekarihtum". Siz bu işdən ikrah hissə doğurarsınız. Heç kim nəinki qardaşının digər ölmüş bir insanın cəsədindən nəsə qoparsın deyə. Təfsirdə məsum imamlarımızdan gələn hədislərdə mövcuddur ki, ona görə ölmüş insanın ətindən bir parça bir tikə götürməklə izah edilir qeybət. Çünki ölmüş insan özünü necə müdafiə edə bilmir? Əgər bir nəfərin sözünü danışırsansə, o orada değilsə, o özünü də müdafiə etməkdən məhrumdur. Bir bu səbəb və ikinci səbəb diri insandan bir ət parçası qoparıldıqda onun yerinin sağalması mümkündür. Amma ölmüş bir insandan bir parça götürülsə onun yeri sağalmaz. Yəni insan əgər özü orada değilsə və onun yanında dedikdə narahat olunacaq bir söz olarsa, hamının bildiyi aşkarda olmayan bir sözdüsə, onu danışırsansə bu zaman sən sanki ölmüş qardaşının cəsədindən ət qoparıb yeyirsən deyə Quran bizə bunu vəsf edir. Və o səbəbdən biz çalışmalıyıq ki, bu qeybət mövzusunda həssas olaq və çalışaq naliq ifadələr işlətməyək, oruçalda söyüş söyməyək, insanların qəlbini qırmayaq. Hədislərdə varmızdı. Mərhum Şeyx Əbbas Hüqummi Məfatül Cinan əsərində qeyd edir, Ramazan ayının fəzilətlərində peyğəmbərimiz bir gün Məsciddən çıxarkən səhabələrlə gedərkən bir xanımın öz kənizi üçün xoşa gəlməz ifadələri söylədiyinin şahid olur və Peyğəmbərimiz gəlir o xanıma yaxınlaşır, buyurur: "Kuli, vaşrəbi, al bunu yey, bunu iç." O xanım söyləyir ki: "Ya Rasulullah, məyə sən bilmirsənmi? Mən orucam." Buyurur: "Oruc olduğu biliram, amma oruç halda insan öz ağzına öz dediyi sözlərə ifadələrə sahib olmalıdır. Ona görə oruc olmaq təkcə yemək və içməkdən özünü saxlamaq deyil, həmçinin də büz bütün orqanı, bütün bədən üzvlərini də insan mənəvi abı havada qoruyub saxlamalıdır. Və o səbəbdən əziz tamaşaçılarımız, çalışaq oruc olduğumuz halda həm bağışlarımıza, həm də danışıqlarımıza diqqət edək. Allahdan diləyək etdiyimiz duaları, tutduğumuz orucuları, qıldığımız namazları və oxuduğumuz Qurani-Kərimi ali dərəcədə qəbul eləsin. Amin. Ya Rəbb el âlemîn. Vəsallamun aleykum və rəhmətullah və bərəkətuh.